Aziz dostlar, her şeyi daxil verişini izleyebilmemişsiniz. Hiçbir narahatçılığa sebep yoktur. Xəzər Media YouTube kanalına abone olun ve her şey daxildə ne baş verir, bunları evinizde, ofisinizde rahat izleyin. Yenə cümə günü. Həftə sonunu bizimlə unudulmaz edin. Allah işlərimizi avan diləsin. Sevdiyiniz ifaçılar. Sevdiyiniz simalar. Gözlüyün bizi. Bahar Lətif qızı. Xəzəri. Hər şey daxili. İzləməyi unutmayın. Günhan İsmayıllı. Niyam Salami. Və Vasif Sabirabaddı. Bizimlə açdığınız həftəni bizimlə bağlayın. Hər şey daxil. Birazdan Xəzərdə. Sabahınız xeyir olsun, gününüz uğurlu olsun, cüməniz mübarək olsun. Allah Teala bu havaların soyuq günündə ürəyimizi hər zaman sevgi ilə doldursun və ürəyimiz sevgidən hər zaman necə deyilir o istiliyi heç bu soyuqlu havalara təsir eləməsin. Allah ruzumuzu bol eləsin, canımızı sağ eləsin, hər zaman xoş günlər nəsib eləsin. Mən də təşəkkür edirəm Bahar İnstrumental Ansambluna və bədii rəhbəri Şahin Bəy Quliyeva. Təşəkkür edirəm ki, bugün səhər-səhər gəlmişsiniz və bugün tamaşaçılarımız doğrudan da çox gözəl canlı ifalar Bahardan eşitəcəklər. Niyam Salaminin bilirsiniz ki, ekskluziv mahnıları var. Səbrabaddan bizim qonağımız var, hansı ki, gözəl saz ifaçısıdır, aşığımızdır. Onun canlı-canlı ifalarını dinləyəcəyiz. Və ən əsası da ki, mənim dostum, biz onunla yol yoldaşı olmuşuq. Günhan İsmayıllı ilə yol yoldaşı olmaq bir başqa bir keyifdir. Onun dediyi şeirlər, onun dediyi anaya ait şeylər hər zaman mənə kövrəldi, amma bugün kövrəlməyəcəm, özümə söz vermişəm. Çünki verilişdən bir 5 saat sonra İgidlər diyarı, bari Naxçıvan deyir o Nəxşi Cahanımız, Naxçıvana yollanırıq. Çünki biz hər zaman öz sözümüzə sadiq durmağa çalışırıq Allahın izniyle. Və bugün inşallah verilişdən sonra Naxçıvana gedəcəyik və sabah orada gözəl çəkilişimiz olacaq. Siz də inşallah qarşıda gələn günlərdə baxacaqsınız. Amma mən durum yavaş-yavaş qonaqlarımızı təqdim edeyim və bu günləri bilirsiniz ki, bizim VIP Eko'nun rəhbəri olan Elnura xanım Mustafayeva yanında elə bir həkim gətirib ki, o həkimi Azərbaycana gətirmək üçün, bilmirəm indi Elnura xanım vaxt tapdı Amerikaya getdi ya getmədi, amma 20 ildir süni mayalanma üzrə uzmandır və doğrudan da o qədər peşəkarı ki, təsəvvürün 20 ildə neçə-neçə ailələri sevindirib. Yenə də hər zaman dediyim kimi, ilk öncə Allahın, sonra da həkimlərimizin, yaxşı həkimlərimizin biliyi nəticəsində. Gəlin, vaxtı uzatmadan elə adını çəkdiyim kimi özünü də dəvət edim. Bədii qiraətçidir, xalqımızın sevimlisidir. Baxmayaraq ki, Bakıda yaşamır, amma hər zaman vaxt tapır
televiziyalarımıza dəvət edəndə gəlir. Çünki bilir ki, xalqımız da onu sevir, tamaşaçılar da onu hər zaman mavi ekranlar qarşısında izləməyi və görməyə sevinirlər. Pünhan İsmailını dəvət edin. Buyursun Pünhan, xoş gəlib, səfa gətirib. Hər bölgəmizin, yaxın otur mənə, burada otur. Hər bölgəmizin özünün gözəlliyi var. Məsəl üçün, Pünhan İsmailı'dandır. İsmailının ən gözəl nimətləri Allah Taala verib o qədər gözəl nimətlər ki, amma hər bir bölgəmizin öz həm istedadları var, həm Allah Taala tərəfindən onlara verilən nimətlər var. İsmail, Pünhan, bax, indi ürəyindən nə keçir? Bax, salamlamaqlı bir şeirlə, qısaca, bax, salamlayasın tamaşaçılarım. Sabahlarımız xeyir açılsın. Bəli, açılsın. Bütün sənətçi dostlarımı salamlayıram, tamaşaçıları salamlayıram və sizə uğurlar diləyirəm. Var olun. Arzum budur, aşıq sazı tarzən tarı itirməsin. Baş ağılı, diz taqəti, göz də nuru itirməsin. İgid adı, şair sözü, dağ vüqarı, ocaq közü, ovçu izi, çeşmə gözü, zirvə qar itirməsin. Qartal zili, durna teli, ceyran düzü, sona gölü, bağban bağı, var da var itirməsin. Ana andı, ata varı, qız isməti, gəlin arı, oğul evdə ehtibarı, yar da yar itirməsin. Gələnçəli deməz yalan, elə qarış, ellə dolan, axsaqqal da əldə olan ixtiyarın itirməsin. İtirməsin, itirməsin, itirməsin. Təşəkkür edirəm, çünki sən bu doğrudan da bu gözəl, mən hansı kameraya baxıram? Çünki sən bu gözəl şeirlərin və doğrudan da bunları elə ürəklə deyirsən, sənin o bizim analara aid bir şeirin var. Bilirsən, Bahar Lətif qızı da gələcək, çünki canlı ansambul elində bilirsən ki, Baharın gecələrindən sonra onun bir ana muğamatı var. Mütləq. Biz bugün onu xayiş edəcəyik və onun ardıcılığı ilə səndən bu şeir bu günləri şeirli, sazlı, sözlü, gözəl ifalı, canlı ifalı verişimiz olacaq. 404-31-15. Sizlər də zəng vurub müğənnilərimizə, nə bilim, xoş sözlərimizi deyə bilərsiniz və ya da ki, nəm hansısa bir mahnını istəyə bilərsiniz. Amma növbəti qonağımızı istəyirəm, dəvət edəyim. Mənim verişimdən qabaq, bir həftə qabaq bizim 5-5 zaurun verişində də qonaq olmuşdu və bizim də verişimizə zənglər oldu ki, xayiş edirlər, gəlsin. Vasif Səbərabadlını istəyirəm, dəvət edəyim. Gözəl saz ifaçısı aşığımızdır. Xoş gəlib, səfa gətirib. Sabahınız xeyir, xoş gəlmişsiniz Vasif. Çox sağ olun, var olun. Tamaşaçılarımızı salamlayın. Musiqilərimizi salamlayacağım, gözəl musiqilər. Həqiqətən, yaxdana qulaq suruq. Tamaşaçılarımızı ekran qarşısında izləyir. Əsas Səbirabadlılara hamısı indi baxırlar. Təbii ki, təbii ki, hər bölgənizdən bizə edirlər. Səbirabad əsas. Salamlayıram mən, sabahları xeyirli olsun. Amin, bərəkətli olsun inşallah. Amin. Gözəl musiqilərimizdən inşallah. İnşallah. Elə bir oturmadan sizdən bir gözəl bir musiqi, canlı bir musiqi alaq. Buyurun, musiqiçilərin yanına hazırlaşsın. Mən səs deyirəm, bizim hər min bir dərdin dərmanı olan açıdan danışım. Çünki havalar soyuqlaşdı və bilirsiniz ki, balaca dostlarımız da məktəbə gedirlər. Biz də gedirik və bu açı elə bir dərmandır ki, ağrı və soyuq dəymədən qurtulmaq üçün yeganə ilac 100% təbii tərkibli açıdır. Tərkibində mentol, kristal, mentol kristalı, kamfora kristalı, quş armudu yağı, evkalit yağı vardır. Cibimizə münasibdir. Bütün apteklərdə var və əsas mikrob və virusların əleyhinədir. Bax, belə, bax, Pünhan, iyiniyirsən, bu qrip üçündür. Başın ağrıdır, bunu bağlayırsan, buradan açırsan, gizgahlarına vırırsan, bu da gedir baş ağrının dərmanı. Sıraqa gen görsədən mən mən izləyirdim, baxırdım. Bəli, sənə deyəcəyim. Almaq lazımdır onlar. Var olsun. Buyursun, Vasifdən canlı ifamız gəlsin bizim. Yok.
enerji, bu ne belə, aa, bu hava. İndi 100% evdə kimlərsə ayaqda da durub oynayıbsa deyirlər. Şəmmanlar da. Necəsən, ay Pünhan? Hər şey gözəl. Necə gedir işlər, necə gedir? Havalar necədir o tərəflərdə? Allaha şükür, hər şey qaydasındadır, hər şey yaxşı. Allahın bizə yazdığı gündür, yaşayırıq. Yox, yox, elə buna danış. Hə, şehir nə demək istəyir? Gəlib də. Gəlir, İndi gərə altına qardaşım hər zaman dinləndirsin o tarını, mən də deyim. Musa Yaqub yazır ki, alnımda ömrün yazısı. Yazanı varsa mən kiməm? Talemin qışı, yazı, xəzanı varsa mən kiməm? Ulu göylər həmin, həmin. Göy altında mən bir zəmin. Tərəzidən tərəzimin asanı varsa mən kiməm? Bir ağ dəvənin belində, bir dəli səhra yerində, ömrümün tanrı əlində ovsarı varsa mən kiməm? Nə biləndər, nə halıyam. Oğlum, ölüm sualıyam. Açılmış ulduz varıyam. Yozanı varsa mən kiməm? Allah nə öpür qoyubsa odur, şükür hər şey əlam. Vasif, ilk dəfədir verişimdəsiniz və inşallah ki, bu ardıcılıqla olar. Siz mənə deyəriniz, ustadınız kimdir, biraz özünüz haqqında, çünki mən Zaurun verişində gördüm ifalarınızı, amma bilmək istəyərdim, mən özüm də sizi tanımaq istəyirəm şəxsən. Buyurun. Xoş gördük bir daha. Xoş gününüzə gəlin. Ustadım, mən kitarada ifa edirəm. Aha. Yəni, iki alətdə məndir. Mən yəni, düzünə qalanda Xosrov məlindir, Sabirabad rayonunda. Mən buradan da salamlayacağım. Salamlayırıq. Salamlayırıq, əşk olsun. Məllimim olub. İləyənlər var, mən hazırlıq göstərimdə. Baxırıq, gitaradan danışdım, mən deyim. Vüqar kitarası. Bugünləri Rəmiş bizim bilirsiniz ki, ustadımızdır. Niyə bugün bəzi gitara ifaçıları var ki, Rəmiş bəyin, bilmirəm, yox, varlığını mı, onun xalq tərəfindən bu qədər sevildiyini həzm eləmirlər. Yəni, siz onu sənətkar kimi, ustad kimi qəbul edirsinizmi? Əlbəttə, Rəmiş gitaranı yaradıb, belə deyək. Mən sizə alqışlayıram bu sözünüzü. Nə yaxşı ki, bunu deyirsiniz. Çünki bir insanın əziyyətini danmaq, mən çox üzr istəyirəm. Ola bilər ki, bu günləri kimsə sizdən sonra bu sizin yolunuzu ailəmizə davam edəcək. Amma bu cığırı siz açmışsınız bu ailədə. Əgər Rəmiş bu gitaranı sevdiribsə, bunu niyə danırlar ki? Yox, elədir. Rəmiş müəllim böyük sənətkar olub. İndi bizim İlman Namaz oğlunda mən burada salamlayacağım. Mən də salamlayacağım. Yəni, Azərbaycan fəxridir, İlman Namaz oğlu. Salamlayaq. Yəni, üzr istəyirəm, mən öz toyuma da İlman dəvət eləmişdim, gəlmişdi. Çox sağ olsun, yaxşı musiqilər olmuşdur. Elton da toyunu... İlman böyük sənətkar, İlman Namaz oğlu böyük sənətkar. Yəni, var, Sabirabadda da gözəl musiqilər var. Yəni, mən kitarada, indi saza əsas mən üstünlüyü vermişəm. Kitarada Arzu müəllim var, mən göstəriş verir, Vüqar var. Bu günləri saz ifaçıları arasında gənclər var. Kimlərin ifasını bəyənirsiniz? Yəni ki, siz də belə deyəndə yaşınız çoxdur, amma siz onlardan biraz profesionalsınız və biraz da məncə çoxdan fəaliyyət göstərirsiniz. Ola bilər, efirlərə çox çıxmamışsınız. Başımız qarışıb toylara, bütün günü toylardır. Bəzi müəllərin başı qarışır toylara, sabah da gəldir. Əsas məsələ elə toydur. Hə, yox, elə demədi. Sənət də var, bax, gəlir, vaxt alıb göstərir. Buyur. Yox, qonşu kanallarda, sonra ki, mən olmuşam. Yox, qonşu kanallarda yox, kimləri bəyənirsiniz? Mən Fəzar müəllim, Fəzar Miskinin. Yəni, gözəl... Aşıq Əli, Aşıq Samirə. Bəli, bəli, bəli. Cavanlardan çər-çər gözəl saz ifa edir, Pərviz gözəl saz ifa edir. Yəni, var. Var. Dadını demədiklərim də var. Bu günləri saz, dünəndə bizim verilişimizdə Aşıq Pəri Məclisi idi və saz bizə Dədə Qorqud yadigarıdır və bu çox müqəddəs bir alətdir. Bugün sazda bəzi ifaçılar var ki, şov göstərirlər. Onlara qarşı necə fikirləşirsiniz ki, yəni bu saz mübarizə, mən indi bir dənə mübarizə deyəcəklər, mən qorxma, mübarizə xətrini çox istəyirəm. Yəni onu biraz danlayırlar ki, o niyə şpagat açır sazdan, nə bilim, sazı götürür, vertolot edir, nə bilim. Bu özü bir şov kimidir. Belə şeylərə necə baxırsınız? Mən hərə özür, biz özür sevilir. Mən belə açıqı yaxşı baxmıyorum. Yaxşı baxmıyorum. Mən ifanı göstərim də, şovuna göstərməyim. İndi birinci gündə elə söz yaxşı vurulacaq bu söhbəti. Yəni, efirdə də bu demək lazımdır ki, xalqımız bilsin. Sazı boynun dalında ifa eləməzdir. Salto asmazlar sazını. İfa ilə göstərir ki, mən sənətkarım. Yəni, qıdaqdır mı boynun arxasında sazdan? Bir dəqiqə çox deyilənsirlər. Mən belə 4-5 ayda
biraz ara vermişəm Əlifə. Prosta mən həqiqətən bu barədə fikirləşirdim. Siz yaxşı vurğuladınız bu barədə. Yəni bu barədə danışmaq lazımdır, söhbət eləmək lazımdır ki, belə olmaz. Amma insanlar mübarizə sevir, bilirsiniz. Yəni bir dənə mübariz edir bunu ən çox gəldi. Yox, mübarizin adı Bednamdır yazığın. Niyə ki? Elim o saldı da moda da Bednam. Onu Bednam yanmasın. Dostum deyir mənim amma o saldı da. Daha açdı, sazı götürdü. Vertolyot. Mübariz edir. Mübarizin qardaşıdır. Mübarizin verişində də mən qonaq olmuşam. Mübarizdən 5 metr olanlar var deyir. Var mı? Bəli, bəli. Vay vay, nə yaxşı, biz onları tanımırıq. Biz helilərin tanımırıq və verişlərə dəvət eləmirik. Amma görürsünüz, sizin kimi, Pünhan kimi və hər bir sənətdə özünün sözünü demiş insanları biz dəvət edirik. Çünki xalqımızın gözü tərəzidir. Və bugün də mən bu xanımın gəlməyini, bax, gözləyirəm və gəlib də, doğrudan da bu xanımla biz ola bilər hər gün görüşməyək, amma mütəmadi olaraq telefonda danışırıq və əsas odur ki, onun sənəti sevilir. Həyatda insan gərək göründüyü kimi olsun. Yəni, efir qarşısında başqa, həyatda başqa həyat sürməyə ya da başqa cürə bir davranış olmaq bizlərdən gizlətmək olmaz da, xalqdan gizlətmək olar. Maşallah biz bunun içindəyik, saçımız ağarır. Düzdür, indi maşallah kraskalar var saça qoymağa, əsasdakı kişilər üçün. Əsas da ki, o deməkdir ki, haramızı kraska qoysaq başımıza, yəni üzüm, saqqalımıza, amma bədənimizdəki o ürəyi, bir də ki, o deyir, o deyir, nitki ya da ki, o fikirləri dəyişmək olmaz. Allah təala qəlbləri görəndir. Biz zahirən dəyişə bilərik. Yəni, belə, buyur. Mən valla o kraska qoyanlara pis baxmıram, amma burada bir şey var ki, deyir, həyatda hər şeyə faciə demə. Faciə gözlərdə yaş olmasıdır. Saçın tökülməsi, kraskanın qoyulması, faciə də öyle. Faciə kəllənin boş olmasıdır. İçərisi dolu olsun, eyim yoxdur üstünə. Mən Cavanşir müəllimi salamlayıram buradan və fikirləşirəm ki, bəzi müxbirlər və bəzi telekanallar heç olmasa kiminsə haqqında müsahibə alanda onun həm yaşı da haqqında alsın. Mənim Sami Yusif məndən 20 yaş balacadır, bəlkə də 1-15 yaş. Onu anasını salamlayıram burdan. Allah təala onun anasına can sağlığı versin. Amma Sami Yusif yerini bilməlidir. Və bilməlidir kim haqqında nə danışır. Çünki dostumuzdur. Mənim haqqım var ona deyim bunu. Məncə Cavanşir müəllim yetərin qədər. Ola bilər indi nəsə problem ola bilər səsində, nəsə bir şey. Heç nə sığortalı deyil. Bugün Akif İslamzadə 20 ildən çoxdur ki, oxumur. Amma onu biz göz bəbəyimiz kimi qoruyuruq. Və onun qədrini bilir və onu sənətkar deyirik. Və ona görə bugün bir dəfə efirə görünmək namininə, 3 gün İnstagramda videoların paylaşılacaq və altında nə yazacaq bilmirik. Biz özümüzdən yaşda böyüklərə, yəni mən burada dərs vermək istəmirəm, mən də vaxt olum. Yox, haqlısınız, düz deyirsiniz. Amma lazım döyüldü biraz, çünki orada mən gördüm ki, insanlar Sami'ni qınadılar və bəlkə də o da kiminsə fitvasına gedib. Amma indiki gələn qonağımızı çox intizarda saxlamayım, çünki xalqımız onun ifalarını gözləyir. Gözəl xanım. Gözəl ifaçı, gözəl avazdır. Xalqımızın sevimlisi Bahar Lətif qızını istəyirəm, dəvət edəyim. İlk dəfə də verilişimə gəlir. Xoş gəlir, səfa gətirir. Yəni, bütün verilişi. Buyursun. Bu nə gözəllik. Mən Pünhan müəllimi görəndə üzümdə bir təbəssüm yaranır. Maç edirsən Pünhan müəllimi. Uşaqlar, sabahınız xeyir olsun. Mənim gözəl ansam. Bizim başlıdır. Köhnə dostlarım hamdır. Sədaqətlidir, vəfalıdır. Bahar, vaxtı heç uzatmaq istəmirəm. Bir canlı ifa səndə mütləq almalıyam. Mikrofon buradadır, bəli. Hazır qoymuşsunuz. Səni sevənlər, sənin də səhifəndə. Mənim də yazıblar ki, Bahardan gözəl. Hələ gecələri oxumursam. Hələ ürəyin nə istəyir, onu oxu, verilişimiz davam edəcək. Ən öncə təbii ki, bütün tamaşaçıları, Xəzər TV-nin izləyicilərini salamlayıram. Hər vaxtınız xeyir olsun, gününüz uğurlu olsun. Hər zaman səhərlərimiz gözəl açılsın. Amin inşallah. Bizi istəyən də, istəməyən də gözəl günlərə qismət olsun. Mən bunu arzulayıram və bugün istəyirəm ki, Tolikin bu təşəbbüsünü, Tolik, sən mənə deyəndə ki, mən səni verilişə çağıracam. Yəni, o demək deyil ki, mən məhz veriliş üçün səni çox istəmişəm. Yox, amma dedin ki, mən sənə heç vaxt sual verməyəcəm. Dedim, olar ki, başqa bir sual olmasın. Dedin, mən istəyirəm, sən oxuyasan. Bəli. Bax, o sözə görə bugün burada. Barol, buyur. Müzik
geldi bizim səhər. Mənim nə bilim 10 milyon izləyicim var Instagramda. YouTube-da mahnıma 20 milyon baxıblar. 95 milyon bax. Otur mənim yerimdə. Orada əslində mənim yerimdə, amma sən otur orada. Can, çox sağ ol. Səsə baxın, səhər-səhər saat 10-11 işləyib, nə qədər. Allahın verdiyi 11-ə 7 dəqiqə işləyir. Müğənnilər gəlirlər ki, onlar mən verilişə tək çıxım, nə bilim, neyim, amma fonoqram oxuyacağım. Bugün səsim, nə bilim, xarab olub mənim. Və bu qızın səsi ilə olsun ya, xarab olmur. Ona görə gedim, motoru təzdən... Çünki xarabdır, xarabın nəyə xarab olsun. Necəsən, Can? Yaxşıyam, çox sağ ol, təşəkkür edirəm. Məşq edərmişdin, düzü verişə. Düzü, mən axı dedim sənə ki... Axşam danışdıq sənə. Bəli, sadəcə, heç 2 saat olmadı demək olar məşq. Çünki ansamblimizin bu yarısıdır, yarısı da var. Amma o uşaqlar Azərbaycanda olmadığı üçün, yəni... İstəyirdim bura orkestrdan qəşək gəlim. Heç nə olmaz, inşallah. Gələn dəfə, inşallah. Biraz vaxt keçər, gözəl bir orkestrdan gələrsən. Amma məşq, təbii ki, 2 mahnımızı məşq eləmişdik. Çünki anlayış olmalıdır. Bu qədər sevilirsən, bu qədər mahnılarını sevirlər və sənə pərəstiş edən xanımlar, analarımız, Ağbirçi analarımız. Analarının əllərindən öpürəm. Niyə bir konsert düşünmürsən? Konsert 2013-cü ildə, yəni öz gücümə. Aha. Yəni, bu ayıb gizli bir şeydir. Tarkamançamız da buradadır, Araz bəy. Azərbaycanda kim birinci konsert edirsə, öz gücünü eləyir. Bəli. Heç kim çıxıb deyə bilmək ki, mən qoydum biletim. İkincini də inanmıram, ikincini də öz gücümə eləyəcəm, amma qismət Allahdan gec olsun, güc olsun. Kim də bilməsə deyə, vəfa buradadır canım mən. Öpürəm səni, vəfa. Biraz üzürlü vəfa. Bilirəm, Allah sənə can sağlığı versin. Allah atava rəhmət eləsin. Ruhu şad olsun. Sən yaxşı evladsan və əlindən gəldiyi bir valideynlərin üçün elədiyin, Allah rəhmət eləsin, Allah sən can sağlığı versin. Can. Bizim işimiz elə bir işdir ki, mən dünən də Gülyana xanımı gördüm. Sən həmin gün efirdə idin, 3 gün efirdə idin. Deyirəm ki, Tarif qardaşım,
Biz həmişə Allaha qurban olub analardan deyirik də, çünki onlar bizi dünyaya bəxş ediblər. Analar generallar yetişdiriblər. Bəli. Yəni ana laylasını mübariz kimi oğullar yetişdiriblər. Bəli, ana laylasını eşitməyiniz sənətkar da ola bilməz. Qarabağ mahnısında var edir, anaların da neçə qəhrəman övladı var. Ay, sağ ol, heç bəstəkar da olamaz. Sözümüzü balla kəsin, balalarımızın toyunda. Biz reklamlara bağlanaq, reklamlardan sonra buradayıq. Yenə canlı ifalar və gözəl şeirlər və sazda gözəl müşahid. Reklamlardan qayıtdıq və bilirəm ki, burada düzdür musiqiçilər var bayaqdan. Bahar o qədər reklam fasiləsində məşq edir. Hamısı çalışır ki, bu günləri cümə gündə evimizdə oturub qarşımıza isti çaylarımızı qoyub rahat, zövqlü musiqilər. Yerimi də deyişdim. Yerimi dəyişdim çünki ora polika idi. Yox, canım sən, yox, başıma dönüm. Amma rahat görürsən orada. Hə? Ora narahatdır. O gün oldu, sən orada necə oturursan, mən bilmirəm. Olsun ki, sən mikrofonlara görə orada otura bilmirsən. Gəlib, ey dostum. Can dostun gəlib, amma gəl, görüm can dostum. Baxmayaraq ki, sabah onun bizim verişimizin xüsusi sponsoru Kratos'da konsertidir. Amma yenə də məsuliyyətli gəldi. Çünki əli boş gəlməyib Niyam Salami. Ekskluziv mahnısı ilə gəlib. Ona görə qoy Niyamini salamlayaq. Xoş gəlib Niyami, səfa gətirib. Buyursun. Hay canım. Hay canım. Ulduz səslərinə tutulmuşsan, gec gəlirsən ki, verilişə biraz gec gəlin ki, birdən kimsə... Səni görüm elə Suraxanda qalasan, o Dərətəpədə. Oradan aşağı-aşağı gələsən, sonra biləsən ki... Hədə, yəni yolun biraz Dərətəpədə. Xayiş edirik, oralarda asfalt deyək. Ay, sağ ol, elə deyəm, yaxşılıq eləyək. Nə mahnı deyən gəlmişsən, bir mahnı təqdim eləyək görək. Mahnı deyəndə ki... Bayaq biraz eşitim, Türk mahnısıdır. Hə, Lezvalı mahnı gətirmiş. Lezvalarımızı çıxardın. Yox, Lezva var, hep bir dənə olmadı. Niyə, bir də geciksin, səni elə bu lezvona lezvalayaram, amə. Hə, bunu, bir dənə nə olar, ayaqüstü söz deyim. Deyim, ayaqüstü. Bunu, hə, deməliyəm. Allah hamımızın ölənlərinə rəhmət eləsin. Bugün eşitmişəm ki, mənim Cəbir müəllimim, Cəbir həndəsə müəllimim, yəni sinif rəhbərimiz olub, besavad olmuşam onun dərsində, heç vaxtı, yəni bilməmişəm mən hesabıza. Oxumuşam, dörd almışam, rəhmətə gedib. Allah sizi var eləsin, Həsən ağa müəllim. Allah sizi rəhmət eləsin. Allah sizi rəhmət eləsin ki, bax, belə bir müəllim olmuşsunuz. Həmişə məni tərifləyib ki, Niyam, bəs sən belə elə, belə oxuyacaqsən, belə olacaq. Axır ki... Ona görə olur, mənə ayaqsı bir söz deyim. Bu ürək o qədər təmizdir ki, hansı efirə çıxır, 3-4 dənə papuqay bıraxır qəfəsdən, quşda yəni. Bütün saytlar yazır, bunu qınıyırsınız. Vallah, bunun ürəyi təmizdir. Yox, heç də yox ürəyində. Bu heç vaxt heç kim haqqında pis heç də demir. Və heç vaxt kimisə pisləmək məqsədi ilə demir. Bizim çox sevdiyimiz ATV kanalının əməkdaşı mənim dostum Zaur. Zaurun verişində bilmədən elə bir sözdür. Səyidə də orada pis oldu. Ondan sonra qapanıb özünü. Səyidə, səni hər kəs tanıyır, səni hər kəs sevir. Tək ki, sənin Niyam kimi, bizim kimi düzdür. Mənim sənə arabir qalma-qalım olur. Dostlarımız olsun. O yazanlar bir-iki paxıllıqdan yazır. Səyidə, hadi, bir çox deyənəndə problem olur. Baharla neçə idi dostluq edirsən? Bahar elə bir xanımdır, elə bir. Baharın əvvə qardaşını tanıyıram. Bəli. Mən söz danışan... Mənə gəl sərsəbir. Nə yaxşı deyir bu, deyir, udarnik aləti burada. Deyirəm ki, ağa müzik qrup göndərib bizə burada, bizimdir də, ucaq reklamlarını edirik ki, gözəl musiqi alətlərə satılır, amma yaxşı musiqi alətlərədir. Görürsünüz, ağa müzik qrupda keyfiyyətlidir. Allah onu var, Allah bizim... Hind qızımızın canını sağlasın. Zinət hanım. Hind qızı, o bir dənə ana, gecələrdən sonra ki, o ana muğamatı deyir, mən şəxsən ağlayıram. Mən iki dənə az adam var. Çalışacağım, ağlatmayam, çünki istəmirəm. Bu ilə ki, ümumiyyətlə ağlamağını istəmirəm. Adam istəmir ki, ani dəqiqə bir yaranmışım. Yox, mən ayda bir dəfə ağlaya bilərəm, daha adamım da. Ağlamaq istəyən də, Fali. Ağladım, mən özün əksinə pis oldum. Niyə oldu? Bu dəyə şehir dedi mənə. Ay, sən şeylərin pis oldu, durum. Adam, baxmayın da qapanır adam. Bu ağlayan deyil deyil, gəlsiz əsas adamdır. Mən ama Tolika demək istəyirəm ki, Tolik, ağlamaq istəyəndə heç nə eləmə. Bir dənə mənə zəngi olur, axşam görəcək. Sən o qədər ağlarım ki, sən danışın bir dənə belə, uzun bir dənə yaşayın. Bir sözlə, kim istəyir ki, ürəyini boşaltsın, həkimlər deyirək, ağlamaq xeyirlidir. Əslində, ağlamaq yaxşıdır. Ona görə, amma fikirdən dərtdən yoxdur. Baharı öz ansamblinə çağırın.
Ağlasın. Mən gözləmirdim. Allah xalqımıza yalnız sevincdən göz yetirir. Bu ansambl biz neçə neçə bəylər gəlirlər toy eləyirlər. Hərdən bir dən o deyir sazın da bir o. Neçə neçə toylar eləyirlər. Sarı simi var ki, sarı simi var. Mənim bir ürəyim yəni. Bir çox yox, görün baxın, görüm orada ağlayır. Deyirəm, bu niyə ağladı şeir deyə deyə. Mənim axı ürəyimi süni mayalama ilə qoymayıblar axı. Bu mənim ürəyim. Silikon da ürəyimdir. Doktorlar da. Yəni ki, insanam mən. Niyə? Heç olurmu ki, efirdən gedirsən, ya da Instagram'ı açırsan, hele bir şerh görürsen ki, öz özüvə kapanırsan ve ağlayırsan. Çünkü deyirsən ki, yani ben bunu hak elədim ki, yani bu kadar əziyyət çekirəm, mahnı oxuyuram, hem insanların qəlbinə yol tapırım ve bir dene, min dene yaxşı kalır qırağda, bir dene pisi görürük ve o bize təsir edir. Birinci o pisliğinle el çekmeyecek, cehenneme çeksin. Mən yaxşılığımla niye el çekim? Mən ona cevap veririm, nesi eləyim? Ve sonra niye danışmadığın müğənləri yıxıb sürürsən efirdə? Onlar pis deyirsiniz, sen de yaxşılığı verir, tərifli onları. Tərifli Ramalı, tərifli gidən Rəhimi, hamısını tərifli gidən, niye pis deyirsin ki? Kim onları pis deyir, kim onları şahsiyyət? Daha şahatları gəlir deyirsən ki, oy danışmıram bu haqda, nə bilim, nə bu, Samiri. Danışmıram yani, dostlarımız da yüz-yüzə gələcək. Danışaram, talış adamam, əsəbi adamam. Söz çıxar, ayıb çıxar, yani yüz-yüzə gələr. Ona görə yani, yoxsa necə kim, ki, hər kəsin öz gizli, qapalı, öz qapısı var, öz bacası var. Heç kimin, heç kimə... Bahar, yani, dostların var mı ki, yoktur. Evvə gələn sənətçi dostların? Sənətçi dostlarım. Bax, Niyamın ən böyük problemi budur. Biz evinə o qədər gəlib gedib sənətçi dostları ki. Yox, mən bir dənə yəni yoldaşımla dostu sənət yoldaşlarımla xanəndələrdən gedir, bir nəfər gəlir, gedir. Amma belə adaşdır da, belə deyək ki. Adaşdır da. Salamlayıram Niyamətdin müəllimi burada. Deməli mən salamlayıram dostumuzdur. Hacı deyil. Yox. Hacı başımın tacı. Yox, Eldənizdir. Yəni Şəbnəmin başının tacı. O tək o Şəbnəmdə benim tək hacı olan sizdə hacı var. Ümumiyyətlə nəinki sənət adamları. Baxın, biri-birimizi vurmaqla, biri-birimizin arxasınca ürək bulandırıcı sözlər deməklə heç nə əldə eləmirik. Bir dünya, bir ömür yaşayırıq. Kimisi qısa yaşayır, kimisi uzun gəlmədi yaşayır. Bu. Şey, o bu barədə, bu gəldi. Yox, yox, bir dənə qurban olum. Elə gəlibsə dostluqdan qoyur. Elə onu dedim də. Elə mən onu dedim də. Elə Altay Tarı dilləndirsin də başa dönərsən. Namərd sənin qulluğunda qul olar. Öz işi düzəlib bitənə kimi. İrişə-irişə üzünə gülər, əli bir tərəfə yetənə kimi. Dostunu tanımaz nadan sərsəri. Bu elin sözüdür əzəldən bəri. Qoy sellər aparsın nanəcibləri. Bax dalınca gözdən itənə kimi. Xolyatın ox sözü qəlbimi əydi. Üküb qamətimi belimi əydi. Bildirçin də payızda bircə ay bəydi. Darı sümbülünə yetənə kimi. Şəmkir gərək mərd ocağı qalasın. Hərə çəkər öz dilinin bəlasın. Qoy səni şir yesin, şir parçalasın. Tülkü kölgəsində yatana kimi. Qəni qəni rəhmət eləsin. Dədə Şəmşirin yazdığı bütün dastanlar, şeirlər, doğrudan da dillər əzbəridir. Mən birinci misradan bunu mən öyrənmişdim və 5 ay bundan qabaq demişdim. Ona görə mənə maraq çöldü belə deyə. Dedim Dədə Şəmşir. Çünki ilk... Sətrindən yadıma düşdü ki, mən bunu öyrənib demişdim. Mən şeir deyən kimi satdı ki, dedik. Ona görə göy səni şir parçalasın, qurt quş yeməsin amma səni. Amma sən bir gün o Suraxanda evdə qalırsın, qurt quş yiyəcək səni. O qədər dostu var. Mənim məsələn evimə dostlarım gəlib gedmir. Bir dənə deyin, bir dənə deyin. Siz məndən böyüksüz, maşallah, qonaqlı qaralısınız. O ev yersiz ev olar ki, kimsəsi olar ki, onun qapısını döyməz. Ayvan, qonaq gələr bir gün, yiyər, içər, axşam gedər evinə. Yox, qonaq gələr 6 ay yaşayar mənim evimdə ki, paltarlarını yiyər, daha köç salar burada gedər. Elə qoda, elə dost olmaz, qurban olur. Bax, sənə bir söz deyim. Yox, qonaqdır da, siz deyək qonaqdır. Evə qonaq gələr. Əslində o qarınla gələk geçsin, uçasını o verilsin ki, mən Niyamın evində 3 gündən artıq qaldım, mən bura qeydiyyata getir. O oca kirayədə sizə qalmalıdır. Çox özür istəyirəm. Vəfa xanım, bilirsiniz ki, 15 ildir... Vəfa mənim ürəyimdir. 15 ildir məndən bir yerdə işləyirik, həm bacıyıq, həm dostuq. Ondan yaxın, hətta anamla... Heç o da qoymur evində qalsın, mən də qoymuram. Anamla da, yəni o barədə danışmaram, hər şeyi danışmaram. Vəfa ilə hər kəlməmi bölüşürəm. Amma Vəfa heç bizdə qalmır. Qalmayıb, amma bir evin içiyik. O mənim ən yaxın dostumdur. Yəni, bunu hər kəs bilsin ki, mənim ən yaxın dostum
en yakın dost o demeydi ki, o dosta bir problemin olduğu zaman başını onun çiğnine koyup ağlayıp da dərdivi deyə biləsən. Yoxsa show business'da dərdivi deyirsən, 3 gündən sonra çıxırdı ki, yadından çıxdı, ağlayırdı, neyi maşının krizini verə bilmirdi, nə bilim nə. Bunlar dostluq deyir. Ətrafımda yenə deyirəm, 3 nəfər var ki, əsas xanımlardan. Biri bilirsiniz, bizim müğənni rəfiqəmiz Yeganə Mürsəlovadır. Biri Vəfadır, dostumuz. Bir də həkim gördüm, elə həkimin kollegasıdır Xalidə xanım. Anneciğim deyirəm hər zaman ona. Nə həkimidir? Həfsi yox, mənim ama həkimlərim. Bəbəş, bəbəş, balaca bəbəşlər. Bizim verilişimizin sponsorları deyəndə biraz mən onları dostlarımız adlandırıram. Çünki Elnurə xanım Mustafayeva biliriz ki, mən 8 aya yaxındır bu verilişi aparım. İzləyirəm. Və 7 aydır bizim verilişin sponsorudur və mən çox xoşbəxtəm ki, Elnurə xanım mənim verilişimdən başqa heç bir verilişdə, yəni belə reklamlara girir, amma özəl olaraq verilişdə sponsor yoxsuz, düzdür. Çünki Elnurə xanım deyir ki, sən mənə yetərsən. Çünki sən hər tərəfi yetirsən. Bacı qardaş olaraq bir-birimizi çox yaxşı anlaşa bilirik və yoldaşını da buradan salamlayıram və bir çox ailələr olub ki, indi də var ki, mən onları xahiş elədim. Elnurə xanım onları təmənnasız 12 il, 8 il, 10 il evlad həsrətində yaşayan anaları sevindirib. Amma qurbanım, bu nömrəyə zəng vurub deməyin. O analar ana olana qədər Elnurə xanım başqalarını götürə bilmir. Çünki onlar mütəmadi olaraq gəlirlər, keçirlər həkim yoxlamalarından. Amma dünən anons etdim, bizim Türkiyədə güclə, bəla ilə gətirmişik bu doktoru. Da Amerikada oxuyub deyə bilirsiniz də, yəni hər yerə gedmir deyə Elnurə xanım özü getdi, yoldaşı getdi. Da mən də az qaldım, gedim Türkiyəyə ki, gəlin, gəldi. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Xoş bulduk. Elnurə xanım, necəsiniz? Doktorumuzu mən istəyirəm, təqdim edəyirsiniz tamaşaçılarımıza. Sinan bəy 20 ildən artıqdır artıq sonsuzluqla və süni mayalamalarla məşğuldur Türkiyədə, işte xarici ölkələrdə də özü indi bilgi verər, ətraflı ki, yəni olub. Biz də əlbəttə Vipeko olaraq, ailəsi olaraq, yəni 2 ay mən bilgi də vermişdim sizə, 2 ay mən olmayacam Azərbaycanda, Bakıda, qardaş ölkəyə gedirəm və 2 ay boyunca yəni mütləq şəkildə bizim xəstələrimizi sonuna qədər, yəni gözümüz arxada qalmadan tapışacağımız, inandığımız bir dostumuz, həkimimiz, məsləkdaşımız olmalıdır. Ona görə Sinan bəydən xahiş etdik və o 2 ay boyunca mən olmadığım dönəmdə bütün pasiyentlərimizi qəbul edəcək. Əziz papalar və gələcəyi mamaları və papaları. Əgər düşünürsünüzsə ki, biz buradan getməliyik Türkiyəyə, nə bilim, oradakı həkimlərinin ən yaxşısını tapmalıyıq. Düzdür, bizim də sahəmizdə çox yaxşı həkimlər var, Elnurə xanım kim? Amma Elnurə xanım 2 ay müddətində BPK-da olmayacaq. Amma elə bir adam onun yerinə gəlir ki, Amerikada bilirsiniz ki, təhsil almaq, 20 ildir süni mayalama uzmanı olmaq çox çətindir və göründü 20 ildə soruşsam neçə, bəlkə 20 min Allahın köməyindən evlad bəxş edib valideynlərə və Sinan doktor VIP-EKO-da bugündən fəaliyyət göstərir. Ona görə mən Sinan bəy demək istəyirəm ki, xoş gəlmişsiniz. Xoş bulduq. Səfa gətirmişsiniz Azərbaycana. Çox təşəkkürlər. Biz iki qardaş, iki devlət, bir millət. Aynən öylə. Azərbaycanı sizə bağlayan nə oldu ki, bu qədər danışıqlardan sonra ikna etdik sizi, gəldiniz Azərbaycana? Eksik olmayın, çox təşəkkürlər. Var olun. Öncəliklə, bana bu fırsatı verdiniz üçün, programımıza davet ettiniz üçün çox təşəkkür edirəm. Borcumuzdur. Sizə, ekibinizə və Azər TV ekibinə. Evet. Təbii, burada çocuk özləmi hər millət üçün önəmli, amma burada onun çox daha yoğun və önəmli olduğunu hiss etdim. Dolayısıyla, şimdiyə qədər yaptığımız çocuk üzərindəki çalışmalarımızı burada inşallah devam etdirmək istəyiriz. Təbii, bir ekibiz, sadəcə bənlə deyil, bir ekip olaraq inşallah hastalarımızda çocuk sahibi olmaqları konusunda ən doğru, ən bilimsəl gerçəklər doğrusunda yardımcı olabiliriz. Sinan Bey, bilirsiniz ki, bizim Azərbaycan erkeklərinin Türkiyədə də belə var. Bir az sorunları olur, nə mənadır. Bayan doktorun yanına gedib qorxurlar, utanırlar bayana desinlər ki, mənim ola bilər sonsuzluqla problemim var, mən istəyirəm bir müayinədən keçib, utanırlar. Bayanlar həmən gedirlər, çünki xanımdır. İndi bəylərimizə lap rahat oldu. Gələcəklər sizin kimi bir kardeş-kardeşi oturub söhbət edəcəklər, siz onları başa salacaqsınız və bu biraz da Azərbaycanda o sonsuzluqla üzləşən ailələr rahatçılıqla tez bir zamanda bir müsbət cəhət almağına nəticəsində nail olacaqlar. Siz nə düşünürsünüz? Bir sualım var. 20 ildir uzmansınız. 20 sənə çox böyük. Əvvəl deyirəm Elnurə xanımı. İndi deyəcəyim ki, 20 ildir süni mayalanma özürüz, yavaş-yavaş artırıq. Ən geç, bax Elnurə xanımda məncə 12 il oldu da bizim verilişə. 12 ildə evladı olmayan bir xanımı.
evladı oldu. Sizde neçə olub ən belə net çox gözləyən 12 ildən 13 ildən çox? Evet, öyle oldu aslanlarımız əlbəttə. 12-13 yıl olduğu gibi. 25 yıl bile var yani. 25 yıl mən göndermiştim o hanım. Telefonu da vermiştim size. Çok uzun tedaviler sonrası, birkaç denemeden sonra gebe kalan çok zor hasta grubu dediğimiz hastalarımız da gebe kalabildiler, şükürler olsun. Şükür. Umarım bundan sonra dediğim gibi burada da kalıcı olarak Azerbaycan halkına, hastalarımıza umarım yardımcı olabiliriz. İnşallah. İlk önce Allah'ın, sonra sizin kömeğiyle bizde. Ama Sinan doktorumuz gelirken de öz ürəyinin yumuşaklığını ve Azerbaycan halkının sevdiğini bildirdi. Aziz hanımlar. Bak bu yalnız bugün deyirəm, demeyeceğim. Biz Elnura Hanım'la danıştık. Sinan Bey de çok sağ olsun, razılık verdi. Bugün verilişimiz bitene kadar, 404-3115 nömrəsindən qeydiyyatdan geçen her bir hanıma, bakın 404-3115 veriliş bitene kadar ama. Qeydiyyatdan geçen her bir hanıma Sinan Bey pulsuz olarak muayene edilecek. Yani bugünleri sonsuzluk yaşayan hanımlar bilsinler ki 20 ildir Amerika'dan bile bu yana ihtisaslanmış bizim doktorumuz. Pulsuz muayene. Süni mayalanma yok. Muayene pulsuz olacak. Azad yukarıda oturupsa qeydiyyata başlasın. Adınızı, familiyanızı, soyadınızı, bir de telefon nömrinizi koyursunuz. Biz zeng vuracağız gelen hafta. Sizi davet edeceği hamımız da geleceği de ekibimizden Sinan doktorun yanına. 431-15. Çok sağ olun Sinan Bey. Bak, biz teşekkür ederiz. Aksiyayla bize koşulmağımızla. Elnura Hanım, gelirsiniz. Gelir ama dalınızca. Mütlak gelin. siz konferanslara katılacaksınız sonra. Çünkü bir Antalya'da da konferans var Bodrum'da. Bəli. Öyle bir konferansımız var ihtisasımız üzere. Birçok hekimle beraber biz orada katılacağız. Azerbaycanlı hekimlerle beraber. Bu da büyük bir proyekti. Herhalde sizin programınız bağlı da milletimize, halkımıza bilgi vereceği, bu çok güzel bir şeydi elbette bizim için, Azerbaycan halkı için. Bundan əlavə de iki ay boyunca yani yenilikler, həmişe yeniliklerle tanış olmak lazımdır. Bir həkim de bütün ömrü boyu üzerinde işlemelidir. Biz de böyle bir fırsatdan istifadə edib yani İstanbul'a gedirik ve iki ay boyunca da eğitimimizi biraz işte görüşümüzü artıracağız. Hiç de rahat olmayın. Biz de gelen hafta Cuma günü İstanbul'a geldik. Elnura Hanım orada çekeceği ki hansı konferanslarda da ve nece de inşallah orada da çok tanınmış bir Türk mühendisinin bir yerde veriş hazırlayırız. Çok maraqlı olacak. Bayağı dediğim gibi Sinan Bey'in ürəyinin yumuşaklığından ondan bu fırsatı kaçırmayın. Mütlərdeki VIP Eko'nun Baku Medical Plaza'da yerleşen ofisinden yakınlaşın ama birinci gelip bizim verişte qeydiyyatdan keçersiniz. 404-3115. Çok sağ olun Elnura Hanım. Gelin darxacaq sizinci ama iki ay tez keçici. Ama doktoru bu iki ay ərzində yeni de davet edeceğim buralara. Çok sağ olun. Çok teşekkürler. Çok teşekkürler. Biz senden bir güzel mahnı alaq. Çünkü ya beni diyeyim. Ne ifade edeceksin sen indi? Aha. Küləkdir də. Gəlin gedək üzü küləyə. Gedək. Gedək. Özünə nə küləkdir? Sevgilim
Sinan doktor, oturup onu görüm ayaklarıyla bak belə gəlir. Aslında bayaqları Sinan həkimi bilmə, tanımadım, düzündüm. Tolikdən soruşam, Tolik, o həkim kimdir? Baxır, gülür, özü də pozitiv alır amı. Deyim, orada pozitiv. Həkimdən gelir pozitiv alasın. Yoxsa bəzi həkimlər var, gedir Sinan, qorxur şey. Gelir, nə olur? Həkim incinməz. Heç də valla sağalmışam, şey getmişəm. Bizim həkimimizin adı nə oldu? Sinan doktor. Sinan yok, obursun deme. İlmira Hanım'ı. Yok, onu demirəm. Sinan doktor. Ümumiyyətlə, həkimlər doğrudan da üzü gülər olanda xəstə tez sağalar. Fərqi yoxdur hansı xəstə. İstəyir ana olmağa hazırlaşsın, istəyir nə bilim böyrəyə ağrısın, Allah heç kəsə dərd verməsin. Amma həkimin üzündə ay, bir təbəssüm olmalıdır. Ay, balam, başıma dönüm. Gəlirlər verişimə. Şey, kızın adı yadımdan çıxdı. Mənzurə. Gəldi burada gözü doldu, dedi, ana olmaq istəyirəm. Getdi başqa kanala çıxdı ki, mən elə söz deməmişəm. Valla, mən matal qalmışam, mat qalmışam, mat. Qadan alıram. Mənzurə ilə işin olmasın. Yəni, bunlar burada belə deyir, buradan gedir o yöndür, yox, elə demədim. Səhərdir də bir gün yüksüz. Sənin xəbərin var ki, səs müalicədir. Sən məni lal elədin, gələndə onun sağzıma gələni danışdın, bilmədi, yuxuluydum. Niyəm, sabahları Kratosda konsertindir. Sabah çox, bax, çox yorğunam, sizə deyim. Ged yatda, çox eksklüziv. Az otur, cadı pilti ilə gecə evdə. Sualı verir, vurur başıma, qoymur ki, cavabını. Narahat olma, sən sözü danış. Çox yorğunam, yorğunum, çox yorğunum. Çünki eksklüziv şeylər hazırlamışam doğrudan da. Yəni, səhnələşdirmişəm o konserti. Əşirət dolun başımdan, bir deyəm. Demək, sualımı verirəm. Mən demədim, belə şey yoxdur. Əziz tamaşaçılar, qurbanlarım sizə. Demək, konsertin adı Karuseldir. Ona uyğun da eksklüziv elə bir şey hazırlamışam ki... İndi ifadə edəcəyin odur. Yox, yox, yox. Onu ifa eləməyəcəm. Karuseldir, minəcəyi niyamın boynuna gəzdirəcək bizi. Yox, mənim boynuma minən ancaq mənim nəslimdəki uşaqlar ola bilər. Cadi nəslimdəki uşaqlar, mən də olum sənin nəslindəki uşaq balaca minin boynuma. Yox, yox, ancaq uşaq minə bilər. O, sən mənə yaxşı tanımırsan, efirdən sonra danışalım sənə, yaxşı. Yəni, oranın müdiriyyətinə minnətdaram ki, axır ki, Azərbaycanda o sistemi yavaş-yavaş yaradırlar ki, insanlar ola bilər ki, 300 nəfəri zalımız yoxdur, 400 nəfəri zalımız, 500 nəfəri, ola bilər ki, böyük konsert zallarımız var. Ola bilər elə insan var ki, o konserti eləməyə, nə bilim, sponsor deyə problemlər var yəni ortada. Amma belə 400-500 nəfərli, belə bir konsertlər, amma mən nəyə sevinirəm indi ki, valla nəyə sevinirəm, Pünhan müəllim. Yer yoxdur deyəndə zəng elədim ki, dedim, mənim masamın yanında bizim müğənni dostumuz var. Dedim, ailəsi ilə gələcək. Kimdir o? Fidadi Bərdəli Rəhmətliyin qızı. Qızı Aytəc. Aytəc, mənim dost. Dedim, dedim, valla, mən sənə desəm ki, yer yoxdur, mənə ayıb olar. Zəng eləmirsən, yer yoxdur, nədir, gözüm üstə yerim var. Yəni, şu bilmədi, yəni, o dedim. Yəni, niyə burdan atmaca atmazsın ki, mənim konsertimə günlər qalmış, yox, atmaca, yox, yox. Amma siz... Yox, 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 valla, valla. Mən soruşmuşdum əvvəlcədən, nədir, valla, oradan yer yox. Tək Allaha and içirəm ki, yəni, o 250 nəfər mən toplaya bilmişəm, nə xoş mənə, nə xoş mənə, valla ki, mən, amma onları da elə-belə yox. Yəni, onları alın tərimlə yola salacam, yəni, onlar gəlib mahnıya qulaq asmalıdır. Xeyir işlərimdə olursan, həmişə də bəhanə ilə fırladırsan, yaxşı, 5 manat konvertə göndərərəm, sabrajda edin. Lazımdır. Zarafat edirəm. Pul niyə göndərəm? Vasif, bax, bu günləri görürsən, Niyam öz janrında sevilir, çünki türk mahnıları ifa edir. Saz ifaçıları da var, gənclər. Hansılar ki, Azərbaycan xalqını özünü sevdirmək üçün Dədə Şəmşirin yazdığı mahnılardan Aşıq Ədalətini Allah rəhmət eləsin və böyük bizim ustadlarımız var ki, onların... Dədə Ədalət.
Bəli, dedər dəyət. Onların musiqilərindən, onların yazdıqlarından faydalanmırlar. Hazır bir türk mahnısı, məsəl üçün, o var ya, bir dənə kino gedirir illərlə, Kurtlar Vadisi. Onun bir mahnısını, nə bilim, ya da ki, bu, indi məni deyərlərsə başlayıblar da bu günləri. Niyə belədir bugünkü? Yəni, qorxurlar mı öz folklorumuzdan tanıtdıraq özümüzü? Mütləqdir ki, necə? Çünki niyə bizim də mahnıları oxuyur? Xarici mahnılarda, İtaliya dilindədir, razına janrıdır. Amma bu, sırf Azərbaycana məxsusdur bu. Dədə Qorqutdan bizə türk dünyasına qalan mirasdır bu. Yaxşı söz olmadır. Yüz-yüz o sıf aşıq var da, sorry. Sıf aşıqlar, aşıq musiqiləri çətindir. Bazı musiqilər durur, kimlərəsə elə gəlir ki, belə deyil. İndi olur, türk musiqiləri olur da, mən də arada biraz da etkiləm elə bir musiqilərə. Sizə təlavat da olur, prosta kökümüzdür, əsas aşıq olmalıdır. Bax, bugün sən ilk dəfə olaraq Əhməd Qayanın repertuarından bir mahnı var, onu ifa edəcəksən və bu bir məsuliyyətdir. Çünki, niyə? Çünki sazda bu mahnını ifa eləmək biraz çətindir. İndi reklamlardan sonra ifabı eşitəcək. Necə oldu ilk təsərrüfü, bunu eşitənlər? Zaharun 5-də 5-də ifa eləmişsən bunu? Bu musiqini, mən belə fikrimə gəldi, bu musiqini milli aşıq sazında isim ifa eləmək. Bəli. Yəni, bugünkü gündə mənim ifam da olacaq. İnşallah. Yaxşı var. İnşallah. Gülnarə xanım, neçə dəqiqəmiz var? Mən 4 dəqiqənin içində sponsorlarımıza təşəkkürümüzü bildirim. Verişimizin baş sponsoru Femina Xəz Dəri Qaliyyəsi. Biz ki, Femina 20 ildən artıqdır ki, Azərbaycanda fəaliyyət göstərir və hər zaman Azərbaycan xanımların zövqünü oxşuyur. Avropa və Asiya ölkələrində keçirilən sərgilərdə dəri və xəz məhsulları seçilir və xanımlarımızın ixtiyarına verilir. Bəylərimiz də Feminadan istədikləri növdə xəz və dəri geyimlərini sifariş elətdirib geyinə bilərlər. Biləsiz ki, müştərilərin rahat alış-veriş etməsi üçün daşınma və çatdırılma xidməti də var. Mən də gələn həftə Feminaya gedəcəyim. Femina yaraşır bir hər bir xanıma, o xanımın yanında gələn bir bəyə də yaraşacaq oradan sifariş etdiyi xəz və dəri məhsulları. 050-338-338 verişimizin xüsusi sponsoru Kratos Ailəvi Restoranıdır ki, hansında ki, sabah Niyam Salaminin solo konserti olacaq, canlı musiqi işləri. Biləsiniz ki, Kratos açılan gündə Azərbaycana gələn turistlərin və Bakı sakinlərin sevdiyi məkanına çevrilib. Çünki gözəl akustikası, dizaynı, dekoru, bir sözlə mükəmməl Abu havası var. Azərbaycan və Avropa mətbəxtinin dadlı yeməklərini peşəkar aşbazlar tərəfindən hazırlaşır. Xidmətində söz ola bilməz və Niyamın konsertindən başqa hər gün axşam saat 7-dən sonra şov proqram var. Başda Respublikamızın xalq artisti Faiq Ağayev olmaqla estradımızın tanınmış simaları orada şov proqramdan çıxış edir. Şov proqrama görə əlavə pul alınmır. Rezerv masalar üçün telefon nömrəsi 055-206-0805, 055-155-80-80. Bizim sağlamlıq sponsorumuz Stimul Hospital-ı 2015-ci ildən Bakıda Sabunçı rayonunun ərazisində açılan Stimul Hospital neçə illərdir ki, Azərbaycanda peşəkar həkimlər komandasının sizlərin qarşınızdadır və biləsiniz ki, bundan əlavə hospitalımızda Poliklinika, stasionar, təcili yardım, diagnostika, laboratoriya, cərrahiyyə də fəaliyyət göstərir. Bundan əlavə 5 tanınmış Azərbaycanın sığorta şirkətinin bir yerdə əməkdaşlıq edir. Yəni, sığorta şirkəti nə deməkdir? Əgər siz dövlət şirkətlərində və ya özəl sektorda işləyirsinizsə və sizin sığortanız varsa, mütləqdə ki, zəng vurun 012-565-38-38 ya da 077-770-2020 nömrəsində o sığorta şirkətinin adını deyin və sizə bildiriş verəcək ki, onlar bu stimul hospitalına əməkdaşlıq edirlər, ya etmirlər. Gedin orada bütün əməliyyatları, müayinələri, check-upları sığortanın hesabına elətdirin. Bax belə, Aspol'dan danışmaq istəyirəm. Aspol məhsulları ilə təmirimiz uğurla keçəcək. Çünki Aspol bizim Azərbaycan məhsulumuzdur. Aspol keramik yapışdırıcıları, fasaddaşları yapışdırıcıları, izolasiya materialları, suvaqları, şpaklovkaları artıq illərin sınağından keçmişdir. Məhsullar istehsal olunarkən ciddi yoxlamalardan keçir və keyfiyyətinə söz ola bilməz. Aspol keramik kisələrinin içində bol-bol danışıq bonus dəqiqələri var. Sizin də ustalarımız bu bonus dəqiqələrindən səmərəli istifadə etsinlər ki, sizə zəng vursunlar, bağınızda, ofisinizdə, evinizdə təmiriniz necə keçir. Embavud. Embavuddan danışmaq istəyirəm. Biz ki, Embavud neçə ay, ikinci aya gəlir, bizimlə dostluq edir. Embavud Azərbaycanda 55 filialda sizin xidmətinizdədir və ən keyfiyyətli qonaq, yataq, mətbəx, yumuşaq mebilləri nəinki Azərbaycana, hətta İngiltərəyə belə ixrac edir. Ona görə də siz, biləsiniz ki, 30% seçilmiş məhsullara, yəni mebillərə indirim var. Bunun əlavə, bəyəndiyiniz bütün mebilləri 12 aylıq faizsiz kreditlə əldə edə bilərsiniz. Embavudda evimizi gözəlləşdirmək çətin və bahalı işdir.
Yeter ki bir dəfə Mbappé'nin 55 finalından birinə baş çəkin və mütləqdə ki, razı qalacaqsınız. 126 bizim məlumat nömrəmizdir. Patron tumlarından danışmaq istəyirəm. Patron tumları bilirsiniz ki, Azərbaycanda bir nömrəli tumlardır. Çünki dəniz duzu dadlıdır, qabığı duzlanmadan. Ləpənin birbaşa özünün duzlanması ilə. Bəli. Yoxdur. Saat 12 olur axşam, sür. 4D texnologiyası ilə hazırlıq və Azərbaycanda bütün marketlərdə satışda var. Reklamlara bağlanır, reklamlardan sonra buradayıq.
Çok sağ olun, minnettarım. Günhan, dedim ki atalara ait, çünkü ata bahnısıydı, atalara ait bir şehir. Niye dedin ki onsuz da bahar oxumayacaq ataya ait? Niye? Yadızdadırsa, mən bir neçə dəfə burada qonaq olanda birində bəli. Biz atalar haqda söhbət elədik. Aha. Və Bahar xan dedi ki, mən oxumayacağam. Bu verilişdə deyildi. Bu verilişdə deyildi, yox. O, 5-də 5-də idi. 5-də 5 zaurda idi. Amma xəzərimizdə idi. Bir neçə dəfə tollatdım, sığalladım. Valla, mən bu zaurun adını o qədər efirdə çəkirəm. Zaur mənim adımı efirdə çəkəndə 100% durdu. İğnəli nəsə deyir, düzdə alınmır, amma yenə də. Mən bayaqları sizə onu demək istəyirdim ki, biz ömür boyu bizi dünyaya bəxş eləyən analardan deyirik. Reklam düşdü orada. Deyirəm, bir dəfə də qovu atalardan deyək. Yox, mənə maraqlı gəldi ki, Bahar dedi ki, mənim başıma paçqalarla pullar tökürlər ki, ata haqqında oxuyum. Niyə? Bir dəfə biz toydaydıq. İnan, nə qədər dollar səpələdilər ki, sənə pul lazımdır. Toya niyə gəlirsən? Bir dəfə hisslənmişdir. Elə bizlə pula görə oxumaraq. Bir dəfə 100 dollar göndərdi, iki dəfə, üç dəfə. Gördü ki, ata haqqında şey gəlmir. Hər şey oxuyuram ata haqqında. Bahar, niyə oxumursan? Mən bilirəm ki, sən əziyyət çəkmirsən. Mən indi Bahardı ki, mən ata sözü deyəndə mənim o sarı tirmə toxunmurdu. O, onu öz uşağımın xasiyyətini bilirsən də, düzdür. Mən ata bilmirəm nədir. Onu mən nətər vəsv edeyim. Yalandan mən bunu... Rəydən oxuya bilmir. Ancaq hönkür çalıb ağlaya bilərəm. Mən oxumayacaq. Oxuya bilmir. Heç vaxt, mən sənətdən gedərəm, oxumaram mümkündür. Bacarmıram da. Nəyə görə? Yəni, dünyanın nə qədər pulunu versələr, sənətlər ki, ata muğamı oxumayacaq, oxumazsın. Ata haqqında bir oynaq dəmağını var. Qolum qanadımsan, o qədər kövrəlirəm. O cəlləbat. O cəlləbata getmişdim. Qoyun bizim tamaşaçılarımız pis qəbul eləməsinlər. Mən arzulayıram bütün balalar atalı, analı böyüsün. O gün bir verilişdə idim. Deyir ki, ata bir gözlə görür, ana iki gözlə. Deyirəm, ata bəyəm kordur ki, bir gözlə görür. Təpə göz zat da ata. Ata da iki gözlə görür, ana da iki gözlə görür balanı. Əsəbləşmə. Bax belə. Oxumursa ata, mən öləndə sənə deyirəm ki, oxuy, son arzumdur. Onda mənim üçün oxuyarsın, onda da oxumazsa deyəsə, öl tölük əbi yoxdur. Allah eləməsin, amma. Amma mən sənin istəyirəm ki, bax, heç vaxtı uzatmadan. Çünki sənin gecələr mahnun o qədər Azərbaycan xalqının ürəyinə yatımlı olub, sevilib ki, və bu Bahar instrumental ansambulinə başda qardaşın olmaqla bütün burada sənətkarlar hamısına təşəkkürmə bildirəm. Mənlə bir ordudular, inanın. Verilişə o qədər can yandırırsınız ki, mən istəmirəm, çox danışırım, istəyirəm, çox oxuyasan. Bir gecələrlə başda, sonra da amma ana muğamatı olsun da orada, xayət edirəm. Gəlin, belə eləyək də, bugün məhz elə Tolikin də istəyiydi bu, şəhid analarımız üçün ana oxuyacam, ürəkdən. Can edildiyindən oxuyacaq. Allah bütün analarımıza can sağlığı versin. Çünki analarımız yeri gələndə bir ər olaraq övladın arxasında durur. Ana olaraq da həmçinin. Buyur mikrofonu, Bahar, buyur.
ki balalar gelir dünyaya, o günler hey ölçüp biçir analar. Ele ki balalar gelir dünyaya, o günler hey ölçüp biçir analar. Mahnı da okuyor, şehir de deyir, bestekar analar, şair analar. Dözür her eve vay o bile bile, dözür her eza vay o bile bile. Yaşayın sirrini vermeden dile. Dözür her eza vay o bile bile. Yaşayın sirrini salmadan. İçin analar, şerbet hevesine, İçin analar, için analar. Neslin elifbası anadır, ana. Bu sert həqiqəti qoy bilsin hər kəs. Bir ana 100 övlad verər cahana, 100 övlad bir ana çəkəni çəkməz. Atalar evlərdə tək qoyub bizi, cəbhəyə gedəndə qəmlə dolmuşuq. Analar çəkiblər dərdlərimizi, qadın zəhməti ilə kişi olmuşuq. Analar günəşdən, aydan qəlbidir. Silərlər cahandan kədəri, yası. Dünyanın paytaxtı ana qəlbidir. Dünyanın ilk himni ana laylası. Dünyada 5 yaşlı bir təmiz ki var, bilin, 5 barmaqlı ana əlidir. Bütün millətlərin bayraqlarında ana şəkilləri çəkilməlidir. Anasız olmasın ömrəsiz. Güneş tək nur səpir eşki cahana. Everest zirvəsi qoy inciməsin. Dünyada ən uca zirvədir ana. Onun billərin yorğunluğunu, həyatdan dicli evdə yuxunu. Yükün ağrısını çəkir analar. Özüm də bilmirəm Hüseynliyə, özüm də Hüseynliyə, başımın tüstüsü çəkilir göyə. Torpaq manasız qalmasın deyə, ay aman, ay aman, ay aman. Torpaq manasız qalmasın deyə, torpağın qoynuna köçür analar. Əzizlə bir də mən çal oxuyum bir də mən.
bir de ben çal oxuyum bir de ben ömür keçdi gün keçdi ömür keçdi gün keçdi cavan olmaram bir de ben və türklərimiz sağlığı versin. Nə gözəl, mən əminəm ki, bütün bu mahnıları sevənlər, həm də sənin də şeirin buna o qədər gözəl bir yanaşma oldu ki, inanıram ki, indi hər kəs gözləri dolub. Amma tək ki, bizim analarımız, əqbir şeylərimiz, xanımlarımız sevincdən gözləri dolsun. Tək ki, əsgər analarımızın inşallah əsgər övladları sağ salamat evlərinə qayıtsınlar. Və onlar ilə bu mahnıya da qulağını sevincdən ağlasınlar inşallah. Mən ümumiyyətlə canlı yayıma, Instagrama girirəm. Girən, inanırsınız, o vaxt olmaz, o gün olmaz ki, mən deməyəm ki, Allah birinci növbədə əsgərlərimizi qoysun. Təbii ki. Baxın, biz burada rahat oxuyuruq, deyirik, gülürük, övladlarımızla bir yerdəyik. Amma analar var ki, yemək yer, gözünün yaşı yeməyinə düşür. Niyə gedirsən uzağa? Üzür istəyirəm, balaların tönü sözü kəstim. Bacım uşağını 5 gündə aparıblar əsgəri. Bütün əsgərlərimizi o göydə ki, Allah qorusun. Bizi istəməyənlərin balalarını da Allah qorusun. Amin inşallah. Amin. Azərbaycan da bir şey dediyim. Mən dediyim şeir, şairimiz Zeynal Vəfanın şeirdir. Azər Zeynalın atası, xalq artisti Azər Zeynalın atası. Çox gözəl də yazıb. Bu günləri amma ad günlərimizdə. Ay, qurban olun, onları qoyun, mən ad günləri deyim ki, hə. Elə ad günüdür. Mənim dayım var, Nail dayım. Yəni, mən bunu toxunacam ora, niyə? Çünki uşaqlıq illərində onlar mənə biraz dəstək olublar. Dayı, sən neftçidir özü də. Dənizdədir. Mən də atam neftçidir. Özü də o ağır günlər oldu, dayım oradaydı da. Yəni, Allah bütün neftçilərimizi də qorusun. Dayı, sənin ad günü ürəkdən təbrik edirəm. Neftçilərin adından. Böyük dayı olasın, ay dayı. Can, öpürəm sənə. Bugün Ayhan balamızın da doğum gündür, bibim nəvəsinin. Onu da ürəkdən təbrik edirəm. Bugün Dəniz balamızın 8 yaş tamam olur. Nənəsi Pəri, atası Azər, anası isə Aynurə xam. Təbrik edirəm, Pəri. Dənizim, o gün olsun ki, 8 yox, 18, 28, 38 yaşı qeyd edəyək. Atanın, ananın gül balası olasın, ağıllı balası olasın. Bizim kanalımızda işləyən bizim dostumuz Rasim, bizim bu qulağıma hər gün gəlir taxır. Onun xalası Samaya xanımın ad günüdür. Samaya xanım sizi təbrik edirik. O gün olsun Rasimin toyunu görəsiniz inşallah. Bir də musiqiçilərimizin, yox, amma bay bay, mən sizi sallayayım. Xalidə xanım, 70 yaşınız tamam olur, yubileydir. Xalidə xanımın 70 yaşını təbrik edirəm. Svitlana xanımı və Rauf bəyin adından təbrik edirəm. Allah da Allah sizə uzun ömür, can sağlığı versin. Hər zaman xoş, firavan günlər keçirdəsiniz və imkanımız da olsun, gedəsiniz bizim sponsorumuz Karaca'dan. Karaca Home günləri davam edir, çünki 10% indirimi var. Bir nəfəri yataq dəstəlinə bir, iki nəfəri yataq dəstəlinə iki ədəd sintifon yastıq hədiyə olunur. İki nəfəri yataq örtüyə alınan isə iki nəfəri yorğan hədiyə olunur və bütün Karaca Home məhsullarına düz 10% indirim var. Karaca paylaşacağımız çox şey var.
zeynimizin yorğunluğu, fikir cəmləmə, nə bilim, yaddaş problemimiz varsa mütləq də ki, Mind Matrix-in kapsullarına istifadə etmək də bizim zeynimiz heç bir əngəl tanımayacaq. Çünki doğrudan da Mind Matrix-in effektini də görənlər var. Tələbələrimizə də, abituriyentlərimizə də bunu tövsiyə edirik. 012-929 nömrəsində zəng vurun. Çatdırılma pulsuzdur. Apteklərdən də əldə edə bilərsiniz. Dalga TV, bilirsiniz ki, günü-gündən inkişaf edən Dalga TV bütün Azərbaycanda və hətta Azərbaycanın kənarda yaşayan soydaşlarımız üçün öz doğma Azərbaycan dilində vizyona girən bütün filmləri və Hind seriallarını, Koreya seriallarını, Meksika, Braziliya seriallarını öz doğma Azərbaycan dilimizdə sizlərə çatdırır. Yetər ki, evinizdə əlinizə o türk, məsələ, o pultu götürürsünüz və bir dənə o proqramlar, kanallar listəsinə baxın və orada Dalga TV-ni tapın və mütləqdir ki, Dalga TV sizin sevimli TV-niz olacaq. 3w.dalga.az rəsmi səhifəmizdə var. Köynəyimə Jiletkama görə Elatçı təşəkkürümü bildirirəm. Çox sağ olun ki, bəli. Arif kimdir bizdə burada? Vaxtımda çox az qalıb. Kimdir? Arif, baxma, qaynasının adı günü olar. Arif, deyir, eşitirsin. Bugün nə gündür sizdə əlamətlər? Deyirəm, buyur. Dey, nədir? Yadımda qalmayıb. Mənim heç yadımda qalmayıb. Anamın 18 adı günü olub. Təbrik eləməmişim bugün onu. Mama, sənə qurban olun, öpürəm sənə. Toy günü olan gündür. Bugün ailə qurmağımızın günüdürsün, görürsən. Təbrik eləyəm, xoşbəxt olun inşallah. Toyda sındıra-sındıra oynayırdım, o yadımda. Axırda oynayacağım. Niyə? Mənim dostum Bahar'ın solo konserti idi. Sabah mənim solo konserti. Bəli, sabah Kratos'da. Amma biletlər satılıb da dayı. Yox, onu demirəm. Demirəm ki, əziz tamaşaçılar, gəlin, yox. Sadəcə onu demək istəyirəm ki, gələn qonaqların, yəni ekskluziv, elə bir şeylər hazırlamışam ki, gələn qonaqlara. İndi də Niyamdan ekskluziv bir mahnı işləyəcək. İnşallah gələn həftən bazar ertəsi görüşərik. Buyursun, gəlməliyim. Gəlməliyim.